Vətəndaşların əmək hüquqlarını müdafiə liqası Niderland Xarici İşlər Nazirliyinin maliyyə dəstəyi ilə Avrasiya Əməkdaşlıq Fondunun həyata keçirdiyi hüququn üstünlüyü və demokratiyanın təşviqi proqramı çərçivəsində ədalətli və əlverişli əmək şəraitinin təmin olunması layihəsini gerçəkləşdirib. Layihə çərçivəsində istehsalatda bədbəxt hadisə və peşə xəstəlikləri nəticəsində peşə əmək qabiliyyətinin itirilməsi hallarından icbari sığorta, qanunvericilik və onun tətbiqi praktikasının monitorinqinə dair hesabat hazırlanıb. Bu barədə Beynəlxalq Mətbuat Mərkəzində keçirilən tədbirdə hüquq müdafiəçisi Sahib Məmmədov məlumat verib. Layihə çərçivəsində aparılan monitorinqin məqsədinin qanunvericiliyin tətbiqi vəziyyətini öyrənmək, icbari sığortanın tətbiqinə əngəl yaradan qanunlardakı boşluq və ziddiyyətləri, təcrübədə olan problemləri müəyyənləşdirərək onların aradan qaldırılması üçün tövsiyə və təkliflər hazırlamaq olduğu bildirilib. Rəsmi statistikaya görə Azərbaycanda əhalinin məşğulluğu 2011-ci ilin aprelindən 2012-ci ilin eyni dövrünə dək 50 min nəfər artaraq 4.282.600 nəfərə çatıb. Ancaq statistik rəqəmlərin müqayisəli araşdırması göstərir ki, ümumi məşğul əhalinin 70%-ə qədər qeyri-formal və ya gizli əmək bazarının iştirakçısıdır, yaxud muzlu əməklə məşğul olduqları halda mülki hüquqi müqavilə əsasında işləyirlər. Bu isə o deməkdir ki, onlar hər hansı sosial sığorta və ya istehsalatda bədbəxt hadisə və ya peşə xəstəlikləri hallarından sığortalanmayıblar. Hesabata istehsalatda bədbəxt hadisələr və peşə xəstəlikləri nəticəsində peşə əmək qabiliyyətinin itirilməsi hallarından icbari sığorta haqqında Azərbaycan Respublikası qanununun daha yaxşı tətbiq olunması, eləcə də istehsalatda bədbəxt hadisə və peşə xəstəliklərinin qarşısının alınmasına yönələn tövsiyə və təkliflər yer alıb.